1998-ci ildə Cenevrə avtomobil sərgisində Honda Yapon istehsalçısı yeni bir avtomobil təqdim edir. Bu avtomobil CR-V-dən balacadır, yəni kiçik bir kompakt crossoverdir. Keçiciliyi var, amma həm də idmançı olduğuna işarələr verir. Dostlar, bizim qarşımızda ikinci əl Honda HR-V-dir. Xəlil bəy avtomobilin sahibidir. Salam əleyküm Xəlil bəy. Salam, hoş gəldin. Honda HR-V. Necə oldu ki, bu avtomobili aldınız? Yəni, niyə məhz HR-V-nin üzərində dayandınız? Bu həm hündürdür, elə bir mən özüm rayon adamı olduğuma görə, yəni gedmək, tez-tez rayonlara indi xeyir şər gedirik də, ona görə rahat olduğu, həm də ki, ekonomikli olduğuna görə. Qiyməti yəni, də... qiyməti də münasib olduğuna. Deməli, qiyməti, həm də ki, ekonomikli olduğuna. Yəni, mən 2008-ci ildən bu maşını sürürəm. 2008-dən, neçənci ilində bu maşını? Bu maşın 2003-ün. 2003-ün HR-V-si 2008-dən sürürüz. Siz alanda neçə kilometr idi? 32 min kilometr gedmişdi, mən almışam bu maşını. İndi də 210 mindir. 210 min gedir. Yəni, haradasa 180 mində belə çıxır. Haradasa 180 min mən maşını sürmüşəm. Yeri gəlmişkən, Yapon istehsalçıları onunla fərqlənirlər ki, 100 min və daha artıq olanda kapital təmirə ehtiyac yaramır. Yəni, avtomobil çox möhkəm olur və dəmir, xüsusən dəmir hissəsi möhkəm olur. Bizdə bu Azərbaycanda var bu avtomobillərdən, yoxsa? Var, haradasa belə ümumi götürsün, bəlkə də bir 10 dənə olar. Yəni, bazara çıxarsanız neçədir var. Bu? Haradasa 10 min. 10 min manat. Bəli. 10 min manata gedər. Gedər. Deməli, bu kapot səsi buradan içərdən açılır. Bəli, bəli. Ənənəvi yerindədir. 10 illər keçsə də Honda kapot açılan yeri MK-ni yerdə qalır. Aha. Beləliklə, 1.6 motor. 1.6 motor, bəli. Bu 105 at gücüdür, yoxsa 125 at gücüdür? 125 at gücüdür. Bu 125 at gücü, iki modifikasiyada buraxılıb. 105 at gücü və 125 at gücü. Və bu arada həm qabaq çəkicili, həm də 4x4 olur. 4x4, bu 4x4'dür. 4'dür, bəli. Bu 4x4, bu ikinci nəsildir, yeri gəlmişkən. 2006'da HR-V-nin istehsalı dayanır, amma 2018'de yenidən bərpa ediblər hibrid motorla. Deməli belə, gəlin ilk olaraq bunu deyək ki, siz bura avtomobilin qulluğu neçə min kilometrdən bir eləyirsiniz və nələr dəyişib avtomobildə? Avtomobildə mən belə deyim də, asub elə bir şey, məsələn, remenidir, setdir, bəli, dəyişmişəm, onları dəyişir. Kəmər neçə mindən bir dəyişir burada? Kəm 100 mindən bir. 100 mindən bir kəməri dəyişirsiniz, aha. Sonra karobkanın yağıdır, o da 80 mindən bir dəyişir. Sürətlər qutusu variatordur, variator, yeri gəlmişkə, pilləsiz variatordur və yeri gəlmişkən, variator sürətlər qutusu Honda ilk dəfə olar Honda seyrə buraxılışlarına tədbiq edib. Onu qınayanlar da var, amma variatorun avtomatdan da üstünlüyü var. Həm mexanikadır, amma həm də avtomatdır. Yəni, belə bir qarışıq bir sistemdir. Variatoruna vaxt dəyişmişsiniz yağını? Haradasa bir 20 min olar. 20 min olar. Ümumiyyətlə, maşının qulluğunda nə qədər xərci olur? Mühərik yağında, variatorda, kəmərdə? Elə bil, yağ haradasa filtri dəyişmək, zaten 45 manat. 45 manatdır. 3 litr, 3 litr yağ, İdemitsu yaxın yağı. Aha, Honda'nın özündə. Ay, sağ ol, ha. O tökürük, 3 litrdən biraz, bir 3 litr 200 zat belə yağ gedir motora. Karobkaya, düzdür, karobkada tam boşalmır yağ, yəni bilirsiniz yəni. Karobkaya da 3 litr yarım gedir. Onda da qədər edir? ATF, o biraz bahadır, karobka tutur haradasa bir 100 manat. 100 manat şeydir. Bu 45 manat isə mühərik yağının dəyişdirilməsidir. Bəli, filtrli zatı hamısı bir yerdir. Başqa ehtiyat hissələrinə, məsələn, əyləc qəlibləri neçəyədir? Ehtiyat hissələri tapmaq olur? Əyləc olur. Mən elə bu yaxınlarda
İndi razvala maşını aparacaqdım. Razvalın futulkaları getdim. Dükan vardı indi. Dükan vardı, getdim, həmən də götürdüm. Yəni var. Ola bilər, hə, bəzi şeylər olmursa da, yəni sifarişinə gətirirlər, heç bir problem yoxdur, amma mən indiyə kimi getmişəm, yəni olub. Bahalı deyil ehtiyat hissələri. Deməzdim bahalıdır. Məsələn, naklaşkaları almışam, arxa barabandır. Aha. 11 ildə əl vurmamışam. Aha. Mən alandan elə də sürürəm. Həmin barabandan. Həmin barabandan. Niyə dəyişirsiniz? Var da tuturdu. İşləyir ona görə. Narahatlıq yaratmır. Heç askısında falan da. Çünki deyirlər ki, ikinci əl avtomobil alanda onu mütləq diaqnostik elətdirməlisən və askısını yoxlamalısan. Bunda yeri gəlmişkən öndə Macpherson-dır, arxada isə tam düz xətt, palka deyirlər ona rus dilində. Düz xəttli bir askıdır. Baxmayaraq ki, CR-V-də həm öndə, həm arxada müxtəlif keçiriciri askılar idi. Məsələn, mən CR-V-də sürəndə onun askısı çox sərt idi. Hələ məndə yeni CR-V idi. Amma çox kompakt, möhkəm və dözümlü bir avtomobildir. 200 min gedib, biz avtomobilin bagajına baxacaq, görək onun bagaj həcmi nədir. Bu kompakt crossover gedir, maraqlıdır. Mühərrik yağı da deyilənə görə servis ustalarının və ixtisaslı şəxslərin dediyinə görə, əgər siz onda sürürsünüzsə, variator deməli, istifadə edirsinizsə, onda sürət üsul variatorsa, onun Honda'nın özünün yağı var, onun üçün xüsusi olan yağı var, ondan istifadə olmalıdır. Adi avtomat sürətlər qutusuna düşən yağ bura getmir, yəni maşınızı məhv edə biləsiniz. Tamam, qapısı necə açılır? Hoppa! Hə, bura haradasa bir 2-3 ədəd çant, böyük çanta qoya bilərsiniz, amma... Yəni bu belə bir şeydir ki, bu götürüləndə o sidenikləri də qatdalanır qabağa. Aha. Mən özüm, yəni Çin arxala deniki belə deyək, onu buradan aparmış soyucusu. Ay sal, oradan aparmışam. Bunu siz özünüz bağlamışsınız, yoxsa bu var idi? Yox, bu var idi. Hə. Bu yəni bir şey qoyanda yüngül sumka zat, o yəni beynə havarotda zatda getmir. Ehtiyat təkəri var, yoxsa nəsə var ehtiyat? Var, bəli, var. Ahtəsə var. Amma yaxşı qalva, ehtiyat, tam ehtiyat təkəridir. Bəli. Bu da mən alandan elə vururum, yəni istifadə tam öz təkərəldir. Bu da indi aptekçi qazadı o şeylərdir. Nə qəşib? Belə. Maşın yaxşı qalbı öz aramızda, deyəsən maşına baxarsınız. Belə də, indi maşına yerə baxarsan ki, maşın da sənə baxsın. Biz də keçək maşın salonuna, mən sükan tərəfə keçəcəm və biz görək ki, bu maşının içərisində nələr var. Ənənəvi klassika. Plastiki möhkəmdir, yəni avtomobil premial olaraq mövqələndirilməyib, sürətlər qutusu və çox sadə alətlər paneli var. Hətta işığın rejimli müəyyənləşdirilməsi də bu aşağı hissədə yerləşdiriblər ki, aşağı yuxarı vurmasında. Dəri ilə örtülüb sükan. Bu nədir? SD? SD bu sportivni rejimdir. Hə, idman rejimidir. Bəli. Bu D normal rejimdir. Bu sportivni rejim. Sayın. Onda bəli, mühərrikin gücü də artır onu vuranda. Aha. Əsasən məsələn abqona keçmək zad lazım olanda, ötmə əməliyyatı lazım olanda ondan istifadə edirik. Bu monitor sizin monitordur, yoxsa? Monitor düzdür, var idi. Burada o disk video şey göstərirdi, diski göstərirdi. O şeyə aidiyyatı yox olan deyildi. Yəni disk video göstərirdi. Hə, yəni CD diskləri bəli. Hə, DVD, CD diskləri. Bunları özünüz quraşdırmışsınız. Bunlar sonra, bunun özündən radnoy var idi. Prosto o işləmədi, yəni mən dəyişdim. Hə. O sonradan qura. Zavadsko öz radına var idi. Özünkülər var idi. Fon var idi, Magnetofon kasetdir. Hı. Hə, onun sonra işləmədi. Kondisioner var, peçi var, var və klassik üslubla bu nizamlanır. Bəli. Soyuğa və istiyə belə gedir də. Bəli, bəli. Hə, burada da rejimlərdir. Bəli, şüşə qızdırıcısı, ayaq, şüşə tam ayağa və s. Əla. Və yeri gəlmişkən bu qəza durma işığının yeri və forması klassik olaraq dəyişməyib. Yəni, Yaponlar o qədər mühafizəkardırlar ki, onu dəyişmirlər. Bu isə lükdür, hə? Lük açılma belədir. Aha. Bu biraz belədir, bu qədər açılır. Bu açılır, o şüşə elə bir olur. Şüşə olur, bəli. Hə, hə, onun üçündür. Bəli, bunu açırsan, bunu çıxardırsan, var, bunu çıxardırsan o şüşə qalır bizim. Hə, amma belə açılır. Hə, lük elə açılır, bəli. Çox maraqlı. 2000-ci illərcə o maraqlı texnologiyası var. Bu yenə də CR-V-də də var. bu dəyişməyib, eyni cür qalıb. Burada da belədir. Bu isə işıqlar. Şüşələrin avtomatik şey qaldırılması var. Biz CR-V-ni çəkmişdik. Aqil müəllimin şey CR-V-si vardı. Onda da hiss olunurdu ki, yəni o ruhda, o klassikada hazırlanmışdı. Yeni HR-V olsaydı ona da baxardı. Amma belə bu da güzgülərin nizamlanması. Bəli, bəli, qatdalanması. Hə, güzgün qatdalanmaq. Həm qatdalama budur, bu nizamlanır. Bu da nizamlanır. Bu da baxırsan, bəli. Hə, bax, belə qatdanır. Maraqlıdır.
Siz onu Bakıdan almışsınız maşını da, hə? Bəli. Gətirdim. Yox, Bakıdan. Oo. Keçək arxada görək nə var. Deməli arxa oturacaqda 2 nəfər rahatlıqla əyləşə bilər. Yəni belə genişliyi var, yəni ön oturacaqla baş hündürlüyü də var. Yəni avtomobil clearance-ı və hündürlüyü kifayət qədər yaxşıdır. Yəni ona görə söhbətimizin əvvəlində bildirdim ki, həm yolsuzluqdur, həm də idmançı işartıları və siqnalları var. Onu biz yolda da göstərəcəyik. Bax, belə bir ayaqdır, amma üçüncü adam otursa biraz narahat olacaq. Bu şeyi oturacaq elə özünküdür, yoxsa özünküdür, yox, dəyişdirməmişsiniz də? Yəni xeyr, parça ilədir. Bəli, bəli. Bu stəkan qabıdır. Elə qalır. Hə, bu elə qalır. Bu formada olması, yəni alətlər panelinin, daha sonra qoltuq altı panelinin arxaya qədər gəlməməsi bir genişlik yaradır, amma 3 nəfər olsa biraz darısqallıq olar, sözün açığı. Ailəviz böyükdür, yoxsa? Yox, 4 nəfərim. 4 nəfər, elə özünü soyur. 4 nəfər rahat avtomobildə əyləşə bilər. Rahat, oturacaqların bu hissəsi də çox qəşəngdir, enlidir. Yəni, təhlükəsizlik kəməri də var, yuxarıdan da belə asılıb. Kondisioner arxaya da vurmur da, ancaq burdan belə soyudur. Nə qədər, necə soyudur? Belə normal. Tez bir zamanda soyudur, çəhər. Soyudur, normal. İndi isə maşını yolda yoxlamaq lazımdır. Belə isə 4 nəfərin rahat gedə biləcəyi Honda HR-V. Maraqlı maşındır. Yaponların bir şey xoşuma gəlir ki, adamlar nə işləyəndirsə, məsələn, mühərrik. Onu çox da dəyişmirlər. Biraz yenilənmələr falan eləyirlər, amma ümumilikdə şeyi saxlayırlar. O ruhu saxlayırlar. Niyə görə? Çünki, məsələn, mən Yapon avtomobili sürən sürücülərlə çox danışmışam. Məsələn, onlar deyirlər ki, Yapon mühərriklərini belə də tökülüb dizini qoyan mühərriklər yoxdur da. Yəni, deyilənə görə HR-V-də də mühərrik söküldüsə, daha onu təmir eləmirsən. Gerisə təzə mühərrik alırsan, qoyursan üstünə. Yəni, siz bunu 200 min sürmüsünüz. Arada görsən, arada. 208.313 kilometr. Oy, ya. 1 milyona çatdırmaq fikri özə. Deyilən 1 milyon olanda maşın verirlər. Ona görə. 32 mindən belə də böyük xərc tələb olunmuyor. Böyük xərc deyəndə ümumiyyətlə, yəni kapital təmir olub bu maşında. Yəni ki, hər şeyini dəyişmişsiniz də. Xeyr, belə şey yəni ehtiyacı olan, adi o ştanga deyirlər. Bax, onları getdim, razvalı baxdı, ehtiyac yoxdur. Yəni, o vaxt 11 ildir sürürəm də, ehtiyac yoxdur. Yəni, qabaq razvan nıftokaları onları alıb, almışam, onu da gedib dəyişərəm ustağın yanında. Hə. Yəni, o nə qədər eləyəcək nıftokalar? Nıftokaları birin 20 manata verdilər. Birin 20 manata? Bəli. Birin 20 manata. Yaxşıdır ki. Hə, evet. Yağı neçə minlə bir dəyişirsiniz? Yağı, uzağı 7-8 min. 7-8 minlə bir dəyişirsiniz yağı, öz Honda'nın yağıdır. Yəni, belə şey, adına belə deyilər, o avtomobillər var ki, başdan ayağa xərcdir də, Rusunda deyilər, rasxo. Yox, mən bunu demək ona ki, servis avtomobillər var ki, adamın günü servisdə keçir də. Aha. Avtoservislərdə ki, elə bir şey yox deməkdir. Yəni, evakuator üstündə duran maşındır. Olmayıb, yox. Bir dən evakuator yaxın adam vardı, evakuator sürücüsü idi. Dedi, sən fikir ver, görmüsən Honda evakuatorun üstündə. Yəni, imeni bu maşını demədi. Aha, də onu görəm. Yapon maşınları, bu özüm aparı da maşını daşıyır basıda, yəni o xarab olunu gətirir. Şeydir, adı məndə Honda olub CR-V, mən ondan sözün açığı çox razı qalmışam. Biraz askısı, sözün açığı möhkəmidir də, yəni çox bu qədər. Məsələn, təzə CR-V ondan daha yumuşaqdır. İndi Yaponlar biraz o texnologiyalar var ki, yeni texnologiya, onu biraz asta-asta tədbiq edirlər də, çox risk eləmirlər avtomobillə. Məsələn, geriyə çağırılan Honda avtomobili mən eşidilməmişəm. Yəni, zavoddan, zavod səhvi var, geriyə çağırılsa Honda avtomobili mən eşidilməmişəm. Bu maşınlarda olur çox. Hə, çoxsunda olur, məsələn, eləsi var ki, olur, eləsi var, olur, amma Honda da mən eşidilməmişəm. CR-V mənim belə ikinci avtomobilim olub, çox xoşuma gəlib. Yəni, Captiva bəndə birinci idi. Captivadan sonra CR-V-yə keçdim. Yəni, çox məsləhət bildiyim, tövsiyə bildiyim maşın. Özə rahat da satdım, ha. Yəni, deyim ki, sizə maşın üçün belə uzun şey olsun, gözləyim ki, ay Allah, bu maşını mən necə satacaq? Elə maşınlar var da. Fikirləşsən ki, ala, mən bunu necə satacaq? Elə maşınlar var ki, aldın, satmaq çətin. Çətin olur. Bizim bazar özü bir spesifik. Məsələn, Peugeot alsan, nə qədər yaxşı maşın olsa da, nə qədər pul xərcləsən də, sən Peugeot-u al, sonra sən bazarda onu satmağa çətinlik çəkəcəksən. Çox az halda adamlar Peugeot istəyər, Citroen istəyər. CR-V-ni satanda belə bir şeyim olmayıb. Yəni,
dərhal elan qoyulan günü səhərsə Qubadan idi öz adam. Zəng elədi ki, mən istəyirəm. Satdıq getdi. Yəni o maşın məndə o şeydə Yapon avtomobillərinə olan simpatiyam elə CRV ilə formalaşıb, onunla formalaşıb. Çox belə maraqlı avtomobillər eləyirlər. Sonra sərgilərə ki gedib gəlirsən, mən təzə HR-vini orada gördüm. Deməli HR-vini elə bilə kupe formasında artıq belə bir şey deyil. Məsələn, bu biraz CRV-yə də oxşuyur. Yəni uzaqdan belə baxsan, heç gözün anından baxsan bir CRV-yə də bənzədə bilərsən. Çox adam görsə deyil mi? Elə o Honda işarəni görəndə elə bir CRV baxır. A, yox. Deməli o nəyiniblər? Onlar CRV-dən ayrıblar dizayn olaraq. Biraz kupe formasında eləyiblər və qapı yuxarıdan açılır. İndi Toyota CHR-da, sonra Nissan Juke-da necə açılırsa elə eləyiblər qapını. İlk dəfə o cür qapının yeri gəlmişkən onu da xatırladım ki, Seat şirkəsi tətbiq etmişdi. Bu avtomobili kənardan 3 qapıya bənzədirdi. Yeri gəlmişdə bunun 3 qapılı versiyası olur. Var. Arxası qapısı yoxdur. 2 dənə qabaqda, 1 dənə də arxa 3 qapısı olur. Elə Bakıda var. Bakıda var eləsə. Görmüşdü, var. Metallik rəngdə idi. Qəşəng də bir nömrəsi vardı. Əvvəl Qonaqluda Zaprafka vardı. Ziyabinyoda gedəndə. O yolda o həmin o yanacaq dondurma məntəqəsində işləyirdi o adam. Bunu da məni görəndə ilk anlar dedi satırsan. Xoşuna gəlir. Hə. Dedi satarsan, satmaq istəsən mənə deyirsən. Dey, o vaxt indi 11-ci sürücü. Hə, dedim heç yox, mən almışam sürməyə də. Deyir, rastxodsuz maşındır. Rayona da gedirəm. Hansı rayona gedirsiniz? Lerik. Lerikə. Oo! Dağlıq yerə. Kəndə gedirəm də, yəni. Oydu. Hə, qışda gedirəm, qışda da getmişəm, qarda da, yəni. Belə problem olmur. Qışın. Düz bizdən əvvəl indi yanacaq biraz bəlkə də əksər adam istəyir ki elə maşın olsun ki yanacaq sərfiyyəti az olsun əvvəl hamı qaçırdı ki yekə mühərrik olsun mən də yaxşı bilirsin mən yekəmirəm deyir bu 1.6 belə falan normal. Yəni 125 at gücü, sport rejimi də var. Prinsipcə bəs eləyir şəhər içərisində. Nə tökürsün? 92? Bəli. 92 tökürsün, bunun şey tələbi budur. Yanacaq sərfiyyəti nə qədərdir? Şəhərdə 9-10 arası. Şəhərdə 9-10 arası. Bəli. Şəhərdə trasda isə 8. 8 litr. Yəni dəcə 8-dən də azdır. İndi orada biləcəyinə görə ola bilər biraz arası 8 gedir. Amma şəhər daxilində yəni 10 manat vururam, 110 km rahat gedirəm. 110-115 rahat. Belə çox sürənsiz şəhər içərisində yoxsa ümumiyyətlə? Yox, elə sən deyən çox sürən deyiləm. Yəni səhər gedirəm işə, ya gəlirəm belə də. Yəni gündəlik olaraq sükan arxasında deyil. Məsələn, yox, sırf səhərdən axşama kimi sürmək təsadüf hallarda olur da. Yəni belədir. Özü də maşın indi iç salonun içərisində təbii ki müəyyən bu şeylər olur. Yəni ki rəngin getmələr falan olur. Amma çox hə neçəli maşını 2003 10 il oradan 16 il. 16 ilin maşındır ya. 16 ilin avtomobili. Yaxşı qalıb. Mən deyim ki məsələn askısı çox yaxşıdır. Bunlar da mən indi əvvəl düzdür, sovet maşını sürmüşük, amma pavarotda zatda belə götürsün, hündür maşın. Amma dönmə bucağa süpürdü. Zavod deyir ki, 23 dərəcə qalxa bilir, bucaq altında qalxa bilir. Yoxlamam sizlə Erikdə? Yox, Erikdə gedmişəm meşəyə. Meşəyə. Bir Niva gedirdi, Niva idi bir də mən. Bu arada buna Yaponski Niva deyirlər, Ruslar. Ruslar elə deyir. Nivanı götürdük rahat. Həm indi şəhərdə biraz sıxlıq zad olan deyil, balaca bir yer var. Verirsən, saxlayırsan. Marking problemi olmuyor. Yani. Yağışda qarda sürmüsünüz? Yani özünü necə aparır? Yaxşı. Qarda bu el var burada. Mən o rejimə qoyurdum. Yavaş-yavaş sürürsən. Uje nə qədər pedalı sıxsın da getdi. Başa düşdüm. Hani gelmedi. Aşağı ötürücülərlə. Aşağı ötürücülərlə. İstər rayona gedəndə, məsələn, çox padyom, yuxarı çıxmağa, enişə düşməyə də yenə verirsən ora, yavaş-yavaş askısını dəyişməmişsiniz amma belə başa düşdüm. Bir dənə futulkaları dəyişəcəksiniz. Bəli. Və askısı yaxşıdır. Yəni 13 ilin avtomobili üçün çox yox dəyişmir. Çox yaxşıdır askısı. Daha sport rejiminə qoyum. Yenə bu dar yerdə sport rejimi niyə qoysun acı? Mən şəhər trasda əsasən istər-istəməz ötmə əməliyyatı keçirmək istəyirsən. Elə sport rejimi versən ki, bəs problem rahat. Gedir hə? Kompaktlığı da əzətlidir. Yəni, kiçik kompakt crossover 4 nəfərli. Bax, görürəm.
Aqil müəllimin tələbəsiymi? Mənim əlim öyrəşib əlimin altındakı yarpaqçıqlara. Mən adətən biraz uzun məsafə sürəndə atıram manuala, əlindəkinin altındakı yarpaqçıqlarla şey edirəm. Sürəti keçirdirəm yəni. Artıq sürət qutusu olur əlimin altında. Onu yəni hər zaman əlimi belə eləyirəm. Şey eləyim ki, sürət yığmaq. Sport rejimini yoxlamaq istəyirəm. Bu sport rejimi buran kimi burada şişirən bilinir. Abarot, ha, işin də yəni abarotda sürət artıq qalxır. Amma bu güzgü həm də tündləşdirilmiş güzgüdür. Arxadan uzaq vuran işıqdan gəlsə, artıq sən onu bu özü tündləşib. Amma gələndə də belə eləyib şey eləmək olur. Ha, bloklama olur. Hə, uzaq vuranla gəlir, hə. Gecə yol gedəndə. Amma bu şeyin altı, qoltuğu altın olması sizi narahat eləmir ki, məsələn, əlin boşluğa düşüyorsa, əlinizə həmişə belə sürür. Mən elə sürürdüm, amma bir dəfə baxdım ki, dedilər, bu biraz ya sürətlər qutusuna ziyandır. Əlvi qoyma, bəli. Niyə? Belə indi qorxmuşam da sürücəyində. Forumlardan? Bəli. Yox, iki əllə olmağa yaxşıdır, çünki iki əllə vaxtında reaksiya verib düzgün avtomobil mane eləyirsən, amma adam öyrəşir də bilirsən, əlvi belə qoyursan gedirsən. İndi adam var, indi biz heç olmasa əlimizi bura qoyur, adam var əlini belə qoyur, biləyinə maşın sürür. Nə cəb kamera, parktronik falan quraşdırmaq üçün? Bu qədər, mən nəsə dəyişdirmək indi bu qədər də həvəskarı deyil. Hə, yəni texnologiyanı dəyişdir falan indi. Belə park radar var özü, Arxa park radarı var? Var, bəli. Ooo! Var da özü. Düt-düt edir də. Şey, güzgüdən bax, orada da şikalalar var. Hə. Aysa, bax, o arxa park radar da düt-düt edir, onunla önce rahat verirsən. Aaa, arxa park radarı da var imiş. Şişə qızdırıcısı da var, şişə havalandırıcısı da var, istiliyi də var, kondisioneri də var. Qəşən. Maşındır. Maşındır. Amma monitorun aşağıda olmağa biraz şey deyil, yəni. Yox, yəni orada video baxmaq mümkün deyil də. Ümumiyyətlə yolda o, video baxmaq məsləhət deyil, amma sürücü üçün deyil o demək olar ki. Yəni belə əvvəllər oğlum məndə daha istəyir. Yəni bu monitor üstündə olub da, hə? Bəli, bəli. Bunu mən qoyub. Hə. O əvvəlki sahibi qoyub, yoxsa elə əvvəlki sahibi. Yəqin ki orada bir Yaponun özünün ayrı bir şeyi olub. Yəni onu görəcək, siz deyən kimi o kamerayla qoşmaq olar. Amma arxaya belə baxa-baxa sürmək, arxaya vermək narahat deyək ki, güzgülərlə işləmək. Güzgülərlə rahat. Güzgü, radar da var. Yəni, esə qoşdu, qalxdı. Ha, siz onu, bunu ötmədən, bunu bu cür daimi sürmək mümkün deyil belə. Yanacaq sərfiyyatı çox. Ha, belə sürənməz. Amma belə yoxuşa qalxmaq üçün, ötmə eləmək üçün 125 at gücüdür. Biz burada bir 200 at gücüdən söhbət eləmirik. 125 at gücüdür. Belə də normal idi. 120 sürət normal sürətdir. Və daha yarışa getdirik. Bunu yəni şey spidometr burada 200 göstərir. Yəni neçəyə qədər qalxır? Bu 160-dan ona qalxmaz. Yox, mən ondan yox, gedər. Yox, hələ onda yeri var idi. Bir dənə xırda məqamları düzəltsəz maşında. Yəni bu sizə uzun müddət yəni qulluq edə biləcək bir avtomobil. Yəni 200 min gedib, 208.323. Hələ kilometrajı biz də artıracağıq bura. Bunu nəyə dəyişmək istəyərsiniz? Dəyişməyə imkan olsa, hə ki, yəni bizə daha üst bir şeyə. Yəni demirəm 2019-2018, amma biraz şeyə görə. Çünki mənim olsa, ola bilsin, Peugeot sedan da, Accord. Ha, Honda yenə. Yəni bu Yapon sevgisi. Yaponu idarə edən həmişə ona şey qalır. Yəni çalışır ki, ondan istifadə eləsin. Çünki şey keyfiyyəti görür. Nədir bu? Çünki razı qalırsansa, indi mən elə düşünürəm. Bəlkə yanılıram. Mən fakt 11 il sürürəm. Bilirəm ki, bu yəni elə çox xərc tələb eləmir. Ona görə də yəqin ki, Yapon. Honda Accord. Var yaxşıları ikinci əl bazarda. Çox yaxşı vəziyyət olsun. Hələ açılın elə bir kəm yoxdur. Olsa indi birdən, sual qıcaq olsa indi. Accord-a, sedana. Niyə SUV-dən bir başa? Məsələn, mən SUV-dən istəmirəm hələ ki. Amma mənə də elə gəlir ki, indi olur da təsadüf halda bir yaxın dostlar başa sürürsən, sedan adama qəribə gəlir.
Məsələn, məndə bütün maşınlarım SUV olduğuna görə, mən sedan test edəndə belə özümü biraz şey hiss eləyirəm. Yəni, yəni bu test kimi baxıram. Yəni daimi olaraq sedana keçmək bir şeyim yoxdur. Fikrim olmur. Çünki həm ailə böyüdü. Məsələn, mən daha çox 7 nəfərlik avtomobili xoşlayıram ki, uzaq bir məsafəyə gedəndə yükü də qoya bilirəm, ailəmlə birə bərabər gedə bilirəm. Amma belə yəni biz 4 nəfərə bəs eləyirlər. 4 nəfərə sedan da bəs eləyir. Yəni geniş aport da genişdir, hə. Bu da bəs eləyir, hə. Olanda həm indi rayon yoluna gedəndə sedan biraz da 500 qat oldu. Yatır aşağı. Hə, yatır aşağı. Bir də görsən deyir, hardasa yolu qazıblar. Gərək abiyezdə gedir, belə keçəcək. Rahat gedirsən. Hə, orada hə, orada çətinliyin ola bilər. Çünki narahat yolda sedan 6 dəyə bilər. Bu isə də rahat keçir. Clearance-ı yaxşıdır, bax, hündürlüyü superdir, bax, belə. Bir dənə bunu gərək plastik eləməyəydilər. Sözünə söz, biraz... O, o, nə olaydı? Hə? Parça olaydı da, çoxsa biraz olaydı. Aysa, tamamlayardı. Hə, tamamlayardı biraz. Yox, mən indi belə baxdım, bəzilərdə ya bəlkə də yoxdur, ya düz deyə açmışdım, açmışdım, o, şey, yaydı gün adamı baxdım. Hə. Hündürlüyü də yaxşıdır. Başın, yəni, neçə metr hündürlükdə 1.80 də rahat otura bilər, hündür adamlar da rahat otura biləcək avtomobildə. Sükan 3 isimli qəşəng. Belə dostlar, bu avtobaz idi və biz ikinci əl Honda HR-V-ni test edirdik. Xəlil bəy bizə təqdim etmişdi. Siz də öz avtomobilinizi bizə təqdim edə bilərsiniz, test edə bilərik. Ona görə şərhlərdə öz telefon nömrənizi yazın, biz sizin avtomobilinizi sınaqdan keçirdək və yoxlayaq, sürək. Çünki tam axı yeni avtomobil almır. İnsanlar ikinci əl avtomobilə də baxmaq istəyir. Bəlkə kimsə bazara gedəcək və ya gedəcək məntəqələrdən avtomobil almağa, satış məntəqələrindən ikinci əl avtomobil olaraq bunlara baxmaq istəyəcək. Beləliklə, növbəti avtobazda görüşərik. Qismət olsun.